Ukrayna hərbçiləri xalqa video müraciət ediblər. Onların pozitiv görüntüləri sosial şəbəkələrdə paylaşılıb. Yoldaşlar, Ukraynaya eşq olsun. Cəbhədə vəziyyət Ukrayna silahlı qüvvələrinin nəzarəti altındadır. Düşmənimiz ağır itkilər verir. Eşq olsun Ukraynaya. Eşq olsun Ukrayna millətinə. Düşmənə ölüm deyə müraciətdə deyilib. Həmin görüntüləri təqdim edirik. Slava Ukrayna, tavarışı. Situasiya na fronti kontroluyuca zbroynimi silami Ukrayna. Za nami peremogi. Protivnik nesə veliki vtrati. Adze şo? Batko, naş bandera. Ukraina, mati, my za Ukrainu pidem voyuvati. Slava Ukraini! Slava! Slava nati! Smerť vrogam! Ukraina! Ponad usse! Ukraina! Ponad usse! Ukraina! Ponad usse! Smerť vrogam!